Sabahınız hayır olsun. Bu summit tarixi summitdir. Ona görə ki, biz artıq razılığa gəldik ki, İsveç Alyansının tam miqyaslı üzvü olsun. Bu İsveç üçün yaxşıdır, Türkiyə üçün yaxşıdır və bu bütün NATO Alyansı üçün yaxşıdır və Baltik ölkələri üçün də, Litva üçün də, bu regiondə olan digər ölkələr üçün də yaxşıdır. Bu summitdə vacib qərarlar da qəbul olundu. Bu, Ukraynaya açıq bir mesajdır ki, biz Ukraynanın yanındayıq və müttəfiqlər razıqa gəldilər ki, Ukraynaya daha çox ərazi işğaldan azad etmək üçün əlavə hərbi sursat təqdim etsin. Bununla bağlı razıqa gəldi. Bundan başqa Ukraynanın üzlüyü ilə bağlı mesajlar müəyyənləşdi. Bu paket formasında hazırlandı. Bu paketdə bir neçə elementlər nəzərdə tutulubdur. Elementlərdən biri NATO hərbi qüvvələrinin və Ukrayna hərbi qüvvələrinin eyniləşdirilməsi, yəni Ukrayna hərbi qüvvələrinin əməliyyat bacarıqlarının NATO hərbi qüvvələrinin bacarıqlarına çatdırılmasıdır. Bundan başqa Zelenski ilə görüşərək Ukrayna üçün üz olmaq üçün tədbirlər planının qəbulunu nəzərdə tutur və bu bir neçə addımdan ibarət olan bir yol olacaqdır və çox güclü mesajlar verildi bununla bağlı. Bundan başqa müttəfiqlər müdafiə sahəsində çəkinmə prosesi ilə bağlı qərar qəbul etdi. Eyni zamanda yüksək hazırlıq, müdafiə qüvvələrinin yüksək hazırlığı ilə bağlı qərar qəbul etdi. Bundan başqa müdafiə sahəsinə ayrılan vəsaitin ən azı daxili məhsulun 2%-ni təşkil edəcəkdir. Eyni zamanda bu summitdə Sakit Okean regionu ölkələri də iştirak edir. Bunu göstərir ki, təhlükəsizlik regional xarakterli yox, global xarakterlidir və bu ölkələr arasında Yaponiya, Koreya, Avstraliya və Yeni Zelandiya.